Salam dəyərli tələbələr, axşamınız xeyir. Növbəti bir canlı yayımda sizlərlə nənəm. Bugün informatikadan təkrar eləyəcəyik. Ümumi təkrar bir sınağımız var. Həmin sınağa baxacağıq. Və bilirsiniz ki, yanvar ayının 14-ü, yəni 3 gün sonra Dövlət İmtahan Mərkəzinin keçirəcəyi bir sınaq olacaq. Həmin sınağa hazırlıq məqsədi ilə canlı yayımımız var. İnformatikanı suallar üzərində bir təkrar eləyəcəyik. Canlı yayımımız 2 dəqiqə sonra artıq izahlara başlayacağıq. Canlı yayımda olacaq izahlar. Biraz gözləyək. Ona qədər siz də şərh hissəsində yaza bilərsiniz. İmtahana hazırsınız, yoxsa yox. Mən qruplarda paylaşım, digər tələbələr də qoşulsun, daha sonra isə sualların izahına keçəcəyik. Qeyd etmək istəyirəm ki, bütün mövzulardan olan suallar var burada. Ona görə həm də öyrənməyiniz üçün, təkrar və öyrənməyiniz üçün çox yaxşı bir sınaqdır. Kifayət qədər öyrədici suallar var. Sizdən gələn şərhləri oxuyum əvvəlcə. Hər kəsə salam bir daha, yeni qoşulanları da salamlayıram. Son bir ayda nələr üstünlük verək? Ülvi İsrafil adlı tələbəmiz soruşur. Nələr üstünlük verək? Əlbəttə, əgər başdan yəni, oxumusunuzsa, belə deyək, əvvəlcədən hazırlaşmışsınızsa, təşkilara daha çox üstünlük verin. Xüsusilə çətin gələn sizə mövzuları bir neçə dəfə oxumağınız və testlər üzərində öyrənməyinizi məsləhət görərdim. Yox, əgər sıfırdan başlayırsınızsa, o zaman belə deyək, daha çox video izahlara baxmağınız, onlayn formada hazırlaşmağınız daha məsləhətlidir. Çünki bu formada daha yaxşı, qısa müddət ərzində nəticə əldə eləmək olar. İmtahan fevral ayının son və yaxud sondan ikinci həftəsinə gözlənilir, adətən belə olur. İmtahanda informatikadan, əlbəttə ki, həmişək kimi Word-dən 3 və ya 4 sual daha çox düşür. Ümumiyyətlə, ofis proqramlarından Word-dən 4-3, 3-4, yəni PowerPoint-dən 2, MS Access-dən və verilənlər bazası mövzusundan 2, PowerPoint mövzusundan da adətən 2 sual düşür, Excel-dən həmçinin 2 sual düşür. Yəni, vaxtlar üzrə dəyişir, bəzən Excel-dən 3 sual düşə bilir. Xülasə, biz canlı yayımıza artıq sınağın izahı ilə başlaya bilərik. Ümid edirəm ki, sizlər də nələrsə öyrənmiş olacaqsınız və bu canlı yayımı sonradan magistra hazırlaşan yoldaşlarınızla paylaşa bilərsiniz. Başlayaq indi birinci sualımızla. Və sualı izah eləyəndə yəqin ki, bundan əvvəl qoşulan tələbələr də olub mənim canlı yayımlarıma. Çalışıram ki, sualın özün yox, izah eləyəndən sonra onun barəsində bir xeyli danışım ki, həm də öyrənə biləsiniz. Yalnız cavabı işarələyib keçməyək. Oxuyaq birinci sualı. Sənəd daxilində sözü seçmək üçün nə etmək lazımdır? Deməli, burada yazılıb söz üzərində mausun sol düyməsini 3 qat klikləmək, F8 düyməsini 2 dəfə klikləmək, F8 düyməsini 3 dəfə klikləmək, söz üzərində mausun sol düyməsi 2 qat klikləmək, kontrol basılı halda sağ və sol hərəkət düymələrini klikləmək oldu. İndi nə etmək olar əlbəttə ki burada? Sözü seçməyin bir neçə yolu var, onlardan biri B variantında, yəni B bəndində göstərildiyi kimi F8 düyməsini 2 dəfə vurmaq. Baxın, mən klaviaturadan F8 düyməsini hazırda 2 dəfə vururam və bu sözü seçmiş oluram. İndi elektron ekran klaviaturası ilə də bunu sizlərə göstərəcəm. Deməli, bir götürəcəyik, qeyd eləyəcəyik bu hissədə. Deməli, B-ni və bir də qeyd eləyəcəyik əlbəttə ki, söz üzərində mausun sol düyməsini 2 qat klikləmək. Bu da D variantında var. Deməli, B və D variantları düzgün cavabımız olar. Söz üzərində mausun sol düyməsini 2 qat klikləmək, mausun sol düyməsini 2 qat və F8 düyməsini 2 dəfə vurmaq. İndi əlbəttə ki, burada məsələ nədir? Deməli, Ctrl-N, yeni bir sənət yaratsaq, F8 düyməsi barəsində baxın, danışmaq istəyirəm. F8 düyməsi 2 dəfə vurduqda, 2 dəfə vurduqda. Söz seçilmiş olacaq. Baxın, 2 dəfə vuranda söz seçilir. 3 dəfə vurduqda cümlə seçilmiş olacaq. 4 dəfə vurduqda abzas seçilmiş olacaq. 4 dəfə abzas. Və 5 dəfə vurduqda isə bütöv
Mətin seçilmiş olacaq. Yəni bütöv sənəd seçilmiş olacaq. Oldu. Bütöv sənəd seçilmiş olacaq. Bu Dövlət İmtahan Mərkəzinin sınaqlarına tez-tez düşür. Odur ki, bunları mütləq əzbər bilməlisiniz. F8 düyməsi 2 dəfə vurmaq, 3 dəfə cümlə, 4 dəfə abzas, 5 dəfə isə bütöv sənəd vurmuş olacaq. Bunu da öyrəndik. Həmçinin belə bir şey deyim, Dövlət İmtahan Mərkəzi tez-tez bütöv sənədə aid, yəni bütöv sənədi nə cür seçirlər, ona aid suallar salır. Yəni bütöv sənədi seçmək nə deməkdir? Ən azından bir dənə nümunə üçün göstərim. Ctrl A düyməsini vuranda yəqin ki bundan istifadə edirik. Gördüyünüz kimi hamısını seçmiş oldu. Əlbəttə ki bunu bildik, oldu. Başqa nə cür etmək olar? Bütöv sənədi seçməyin yolu. Qeyd elədim burada nə cür ola bilər? Bu klaviaturadan F8 düyməsini 5 dəfə vurmaqla biz bütöv sənədi seçə bilərik. Bir də bunun əlavə bir yolu var. Baxın bu dediklərimi mütləq qeyd eləyin. İndi qeyd eləməsəz də canlı yayın bitən kimi yenidən videonu izləyin. Bütöv sənədi qeyd etməyin başqa yolu isə sol boşluq hissədə mausun sol düyməsini 3 dəfə klikləmək. Baxın boşluqda sol düyməni 1 2 3 dəfə klikləsəm bütöv sənəd seçilmiş olar. Həmçinin bunun bir dənə də yolu var. Başqa yol nədir? Kontrol basılı halda saxladıqda və mausun diqqətli olun nə dedim? Kontrol basılı halda saxladıqda və boş hissədə bir dəfə mausun sol düyməsini vursaq gördüyünüz kimi bütöv sənəd seçilmiş olacaq. Bir neçə alternativ yolumuz var. Yəni bunları öyrənməyiniz çox yaxşı olar. Çünki belə bir sual tez-tez düşür. Burada sözü seçmək soruşurdu deyə biz sadəcə bunları deməli seçmiş olduq. B və D oldu. C variantını düzgün işarələdik. Birinci sual belə. İkinci suala baxaq. İş kitabının gizlədilməsi üçün hansı tabdan istifadə edilir? Diqqətli olun, Excel mövzusunda əsasən iş kitabı, iş vərəqi kimi anlayışlardan çox istifadə olunur və bəzən tələbələr bunu qarışdırır. İndi mən qarışdırmamağınız üçün bir balaca bunları ayırım. Excel-də yaratdığımız hansısa bir fayl, yəni biz Word-də sənəd yaradırıq, PowerPoint-də təqdimat yaradırıq, Excel-də isə fayl yaradırıq. Yəni fayl adlanır kitab, bu adlanır book. Burada qeyd edirəm, Excel-də yaratdığımız fayl adlanır book. Oldu. Biz qeyd edirik ki, kitab adlanır, yəni oldu. Biz qeyd edirik ki, iş kitabı deyilən anlayış var və iş vərəqi deyilən anlayış var. Bunu nə cür məntiqə əlaqəlinin, analogiya ilə yadda saxlaya bilərik? Bunun üçün mən sizə Word-ün üzərində göstərəcəm. Baxın, biri var faylımız Word-də yaratdığımız dokument, bunu hər biriniz bilirsiniz. Yəni, sənət var, düzdür. Sənət nələrdən ibarətdir? Sənət səhifələrdən ibarətdir, oldu. Biri var PowerPoint-də yaratdığımız təqdimat, presentation və o slaytlardan ibarətdir. İndi Excel-də yaratdığımız faylda kitab adlanır bu və kitab da iş vərəqlərindən ibarətdir. Oldu, kitab da iş vərəqlərindən ibarətdir. Yəni, ingiliscədə də yəqin ki, bilirsiniz, bu formada sheet yazılır. Oldu. İndi bizə deyir ki, iş kitabının gizlədilməsi hardandır. Mən bir Excel faylı hazırda istəyirəm sizlərə açım, göstərmək üçün. Məsələn, belə bir Excel faylım var. Cədvəl 1 adlı Excel fayl var. Mən bu iş kitabını, iş kitabı dediyimiz nədir yuxarı hissədə? Cədvəl 1.xlsx, iş kitabı budur. Bəs müəllim, iş vərəqi ekranın hansı hissəsindədir? İş vərəqi aşağı hissədədir. Baxın, yazılıb. Sheet 1. Bir dəfə vursam, toplama işarəsinin üstünə. İkincini yaratmış olacaq. Mənə deyir, indi cədvəl 1-i gizlətmək üçün sən hardan istifadə eləməlisən? Və ya sualı tam oxuyun, bir dənə tab soruşur, yoxsa qrup soruşur. Hə, tab soruşur, lap yaxşı. Bunun üçün biz view tabından istifadə edirik. Baxın, view tabının üzərinə vurduqda, deməli burada gizlətmək üçün hide əmri var. Bir dənə baxın, üzərinə gələndə yazılır hide window, cari pəncərəni gizlət. Yəni, cari pəncərə dediyimiz cədvəl 1.xlsx-dir. İş kitabı deməkdir, bu oldu. Bir dəfə hide-in üzərinə vuran kimi, gördüyünüz kimi gizlədildi faylımız. Yuxarı hissədə cədvəl 1.xlsx faylı yoxdur. Bəs bunu bərpa etmək üçün nə lazımdır? Əlbəttə ki, unhide eləyirik və iş kitablarını, gizlədilmiş iş kitablarını göstərir ki, cədvəl 1.xlsx-dir. Bunun üçün biz unhide eləyirik, yəni gizliliyini aradan qaldırırıq. Gördüyünüz kimi cədvəl 1 yenidən görsənmiş olur. Tələbələr nəyə qarışdırır bu hissədə? Çünki əksər tələbə düzgün cavab kimi burada Y yox A variantını götürür. Deyir, müəllim, home-dan gizlətmək olur axı. Yadınızda saxlayırsınız. Home tabında bizim gizlədə biləcəyimiz anlayışlar və yaxud belə deyək, elementlər sətir, yəni cədvəldə, Excel-də sətir, sütun və xanadır. Yəni biz bunları home tabından gizlədə bilərik oldu. Həmçinin iş vərəqi də qeyd etmək istəyirəm. Bura iş vərəqi. Biz bu 4 dənə anlayışı gizlədə bilərik home tabından. Amma iş kitabı dedikdə, yalnız iş kitabı dedikdə bu artıq view tabından olmuş olacaq. Oldu. Və mən istəyirəm sizə bunları da göstərim. Sətir, sütun, iş vərəqi nə cür gizlənilir? Home tabına daxil oluruq. Home tabında bu hissədə sales qrupunda format deyilən bir əmrimiz var. Burada hide unhide visibility, yəni görünə bilənlik adlanan bölmədə hide row sətirləri gizlət, sütunları gizlət, iş vərəqini gizlət. Gəlin belə eləyək. Burdan mən 8-dən 10-a qədər olan sətirləri seçdim.
biraz da yaxınlaşdırırsam daha yaxından yaxşı görərsiniz. 8-dən 10-a qədər olanları seçdim və mən bunları gizlətmək istəyirəm, oldu. Əlbəttə ki, gizlətmək üçün hide əmrindən hide rows eləyirəm, çünki rows sətir deməkdir. Fikir verirsinizsə 7-dən sonra 11 gəldi. Əlbəttə ki, bilirik ki, biz, yəqin ki, sizlər də bilirsiniz ki, Excel-də cədvəlin silinməsi dedikdə onun məzmununun silinməsi başa düşülür. Yəni sütun sətir silindikdə əlbəttə ki, qətiyyən dəyişməz. İndi siz mənə qeyd edirsiniz şərh hissəsində, iş vərəqində nə qədər sütun var və iş vərəqində nə qədər sətir var. Bunları qeyd edin. Əlbəttə ki, mən də o deyəcəm sizə. O ədədlər heç vaxt dəyişməz. Sadəcə gizləniləndə nömrələrin ardıcıllığı dəyişir. Hazırda 7-dən 8, 9, 10 gizlədilib. Gizlədilməyi də aradan qaldırmaq üçün yenə əlbəttə ki, gəlib bu hissəyə hide-dan hide-dan hide rows hide yox, daha doğrusu unhide rows eləyirik ki, gizliyi aradan qalsın. Yaxud belə də seçə bilərik bu intervalda deyə. Deməli unhide rows. Bu formada vurandan sonra gördüyünüz kimi 7-dən 11-ə qədər olan aralıqda gizlədilmiş sətirlər göründümüş oldu. Bir də belə sütunları da göstərmişsə, bu formada sütunları seçdikdən sonra yenə format hissəsinə gəlib. Buradan hide columns eləsək, sütunların ardıcıllığı dəyişir, yəni sütunlar gizlədilir. Biz bunu əlbəttə ki, yenə bu aralığı seçib, həmin aralıqda gizlədilmiş sütunlar var deyə unhide columns eləyərək bərpa edə bilərik. İş vərəqini necə gizlətmək olar? Aşağıda gördüyünüz kimi sheet 2 yazılıb. İndi biz bu 1-i, yəni bunu gizlətmək üçün sağ düyməni vurub, buradan biz hide eləyə bilərik. Açıq aydın görsənir ki, bu gizləndi. Gizlədilmiş hissəni də buradan bərpa etmək olar. Unhide sheet eləyirik və ok düyməsinə vursaq, gördüyünüz kimi gizliliyini aradan qaldırmış oldu. Və bunu da deməli eləmiş olduq. Növbəti bir hissəyə gələk. Məncə bunun barəsində kifayət qədər danışdım və sizdən belə bir sual verirəm indi. Növbəti bir sual Excel-dən olsun. İş kitabının adında maksimum neçə simvol olar? İş vərəqinin adında maksimum neçə simvol olar? İstəyirəm bunun cavabını sizlər deyəsiniz. Növbəti sualı göstərim sizə. Görəm məndən əvvəl kimlər bunun düzgün cavabını tapacaq. Çıxış qurğuları olan variantı seçin. Görün hansılardır burada çıxış variantları. Bəli, düzgün yazmışsınız bundan əvvəl verdiyim sualı. Excel-də sətir sayımız bir iş vərəqində sətir sayı 1.048.576-dır. Sütun sayı isə 2^14-dür. Diqqətli olun, bəzən bunu tələbələr qarışdırır sətirlə sütun sayıları. Sətir sayı deməli 2^20-dir, 1.048.576 və sütun sayı isə 2^14, 16.384-dür. Deyirəm ki, bunu da yadınızda saxlayın. Və gəldik artıq sualın cavabını məndən də tez tapanlar olub. Mən başım qarışdı sizlərə. Deməli bu sualda deyir çıxış qurğularını göstərin. Çıxış qurğuları printer, plotter, scanner verilib. Yəqin ki bir çoxunuz bilirsiniz, artıq məncə bunu əzbər bilməlisiniz ki, scanner verilənləri daxil edən qurğudur. Daha doğru təriflə desək, scanner kağız üzərindəki məlumatı kompüterə qrafiki şəkildə daxil edən giriş qurğusudur. Məsələn, A variantında yazılan scanner bizə imkan vermir ki, bu sualın düzgün cavabı A olsun. A-nı ona görə silirik, bu giriş qurğusudur. B variantında verilən mikrofon səsimizi kompüterə daxil edən, səs siqnallarını daxil edən qurğudur. TV tuner də həmçinin qurğudur. Televiziyalara qoşulmaq üçün. B variantında deməli silirik, ikisi giriş qurğusudur. C variantında digitizer verilib. Əlbəttə ki, digitizer qrafiki planşetdir və giriş qurğusudur. Yalnız giriş qurğusudur özdə. C variantını digitizerə görə silirik. Plotter verilənləri çap edən qurğudur və əsasən ölçüsü daha böyük formada olan, formatda olan kağızları və yaxud bannerləri, reklam afişaları bu formada çap eləmək mümkündür plotterlərlə. Monitor verilənləri görüntüsünü əks edən, yəni vizual şəkildə əks etdirən qurğudur. Qulaqçıq da səsi xaric edən qurğudur. Deməli, D variantı düzgün cavabımız olmuş olacaq. Yəqin ki, E variantında yazılan modemi görən kimi dərhal sizlər də modemin giriş və çıxış qurğusunu, yəni siqnalları çevirən qurğu, analoqu rəqəmsala, rəqəmsalı analoqa, modulyasiya, demodulyasiya. Deməli, modem onda bizə lazım deyil. Streamer yaddaş qurğusudur, ümumiyyətlə lazım deyil. Xabdaşı şəbəkədə istifadə olunan qurğudur, ulduz topologiyasında istifadə olunur. Yəni, bu da çıxış qurğusu kimi vermək düzgün deyil. Gəldi növbəti suala, dördüncü sual. Dövlət İmtahan Mərkəzinin model suallarından biri olmuşdu və
Hər ildə modellərin içərisində bu sual olur. Niyə görə qəbulda olmasın? O qəbulda da rastınıza çıxa bilər. Cortana nədir? Süni intellektə əsaslanan nöqtələri biz tamamlamalıyıq. Windows 10 əməliyyat sisteminin interfeysində yeni özəlliklərdən biri Cortana sisteminin səsli köməkçi, yəni səsli virtual köməkçinin yaradılması idi. Necə telefonlarda iPhone işlədəndə Siri deyilən bir proqram bizə müəyyən dərəcədə kömək eləyir. Onlara səsli komandalar verir və səsli komandalarla bizə müraciət eləyir. Həmçinin Windows 10 əməliyyat sistemində də Cortana düyməsi vasitəsilə müəyyən səsli komandalar verərək biz hansısa bir tapşırıqları icra eləyə bilərik. Məndə hazırda aşağı hissədə Cortana düyməsi göstərilmir, çünki taskbardan Show Cortana button-a vurmalıyıq ki, həmin işarə görsənsin. Gördüyünüz kimi Talk to Cortana, Cortana ilə danış, amma əlbəttə ki, buna daxil olmaq üçün birinci növbədə hesab açmaq lazımdır. Yəni Microsoft-dan hesab açmalıyıq, lisenziya alıb. Bunu da öyrəndik, deməli səsli virtual köməkçidir. Yadınızda saxlayarsınız D variantı. Növbəti hissəyə gələk, 5-ci sualımıza keçid eləyək, görək 5-də nədir. Və bundan əvvəl sual vermişdim, demişdim ki, iş kitabında və iş vərəqində adında maksimum neçə simvol olar. Yazınızda saxlayırsınız bir şeyi bu anlayışlara uyğun olaraq. İş kitabı dedikdə biz fail dedik axı biz buna, düzdür. İş kitabı, yəni book, bərabərdir fail anlayışına və biz əməliyyat sistemi dərsindən bilirik ki, fail adında Windows əməliyyat sistemində maksimum 255 simvol olar. İş vərəqi dediyimiz anlayış isə artıq aşağı hissədə, yəni Excel-də pəncərə interfeysində aşağı sol hissədə görsənən idi. Worksheet, yəni iş vərəqləri əsas deyirik biz. 4 dənə iş vərəq növü var əsas, amma biz worksheetləri öyrəndik. İş vərəqində isə adında maksimum 11 simvol olar. Yəni daha doğrusu 31 simvol olar. İş vərəqinin adında maksimum 31 simvol olmuş olacaq. Yəni iş kitabı dedik 255, vərəq dedikdə maksimum 31 qəbul edin. Bunu da xatırlatdıq. Keçdik 5-ci suala. 5-ci sualımız əməliyyat sistemi mövzusuna aiddir. İstifadəçi interfeysin tipinə görə əməliyyat sistemləri hansılardır? Bilirik ki, əməliyyat sistemləri, yəni müəyyən interfeyslər vasitəsilə istifadəçi ilə əməliyyat sistemi əlaqələnir. Əvvəlki əməliyyat sistemi, yəni qrafik əməliyyat sistemlərindən əvvəl olan əməliyyat sistemimiz MS-DOS əməliyyat sistemi idi və MS-DOS əmrli interfeysə malik idi. Müəyyən kodlar yazaraq biz orada əməliyyatlar icra edirdik. Amma günümüzdə istifadə olunan əməliyyat sistemlərinin hər biri qrafik interfeysə malikdir. Deməli, interfeysin tipinə görə əməliyyat sistemləri dedikdə dərhal biz əmrli və qrafiki olaraq iki hissəni düşünməliyik. Ona görə düzgün cavab B variantıdır. Ümumiyyətlə əməliyyat sisteminin təsnifatında 7 parametrə görə belə deyək, bölgü var idi. Həmin bölgünü mütləq əzbər bilməlisiniz. Məsələn, A variantında yazılan bölgü bir istifadəçili və çox istifadəçili. Bu istifadəçilərin sayına görədir. Aha. Deməli, şəbəkə və lokal bu resurslardan istifadənin tipinə görədir. Paket emallı, vaxt bölgülü, real vaxt miqyaslı, bunlar informasiyanın emal rejiminə görədir və məsələlərin sayına görə də bir məsəlli və çox məsəlli əməliyyat sistemi olmaqla deməli, iki yerə bölünür. Və mən istəyirəm bunu sizə belə bir fail üzərində göstərim, kitabım üzərində göstərim, elektron vəsaitimin üzərində göstərim. Yəqin ki, bu sizlərdə də var. Ümumi təşkilat üçün çox yaxşı bir vəsaitdir. Əməliyyat sistemlərində hazırda 7 dənə parametrə görə burada deməli təsnifata fikir verə bilərik. İstifadəçi sayına görə bir istifadəçili və çox istifadəçili, məsələlərin sayına görə bir və çox məsəlli, prosesorların sayına görə bir və çox prosesorlu, prosesorun mərtəbələrinin sayına görə 1 bitli, 8 bit, 16 bit, 32 bitli prosesorlar olur. Həmçinin, daha doğrusu 1 yox, burada mən bunu səhv qeyd eləmişəm, 1 nə idi? 8 bit, 16 bit, 32 bit və 64 bitli əməliyyat sistemləri olur. İnterfeysin tipinə görə əmrli və mətnli və yaxud da qrafiki obyekt yönümlü. İnformasiya emalı rejiminə görə paket emallı, vaxt bölgülü, real vaxt miqyaslı, resurslardan istifadənin tipinə görə şəbəkə və lokal əməliyyat sistemi olmuş olur. Qeyd elədiyim sual yaxın illər ərzində qəbul imtahanına düşüb, ən sonuncu dediyimiz resurslardan istifadənin tipinə görə bu təsnifat düşüb deyə biz bunları öyrənsək daha yaxşı olar. Gəldik deməli 6-cı sualımıza. Gördüyünüz kimi suallar kifayət qədər yaxşı və belə deyək, maraqlı suallardır. Tez bazar üstündən keçmək olmur, biraz geniş izahat verirəm. Alqoritm fraqmentinin yerinə yetirilməsindən sonra x və y dəyişənlərindən alınan qiymətlərin hasilini müəyyən edin. Gəlin biz belə eləyək. X-in qiyməti 3-ə bərabərdir, y-in qiyməti 8. Verilənləri şərt hissəsində yoxlamaq lazımdır. Y-in qiymətinə buradan 8 deyirəm, x-in qiymətinə isə 3 deyirəm. Və 8 üstdən böyükdürmü? Əlbəttə böyükdür 8 üstdən. O zaman gəlin belə eləyək.
Her qolu əlbəttə ki bu hissədir. Əgər bu şərt doğru olmasaydı, o zaman uzaqdakı ilə gedəcəkdi. Amma gördüyümüz kimi 8 üstdən böyükdür. Demək ki biz 5-i vurmalıyıq Y-a. Y-imiz 8-dir və 5-i 8-ə vurub üzərinə 10 gələndə nə qədər eləyir? 50 eləyir. Deməli 5 vuraq 8 40 üzərinə 10 gələndə 50 eləyir. Əks halda ilə biz davam etməyəcəyik. Çünki zaten 2 dənə qol var burada. Hə qolu budur, yox qolu budur. Biz hə ilə getdiyimizə görə hesabladıq və düşdük 4-cü addımı. Z bərabərdir X vurulsun Y. X-in qiyməti hazırda 50 çıxdı gördüyünüz kimi. Yazıram bu hissədən qarşısından 50 vurulsun. Y-in qiyməti isə dəyişməmişdi. Zaten sabit qaldı 8. Demək onda Z-in qiyməti nəyə bərabər oldu? Z-in qiyməti 400-ə bərabər olmuş oldu. Və biz də X və Y dəyişənlərinin sonda hasilini hesabladıq ki, bu 400-ə bərabər olmuş olar. Məhz işarə edirik buna görə Y variant. Oldu. Bunu da öyrəndik. Ümid edirəm, çətinlik çəkmədiniz bu sualda da. Növbəti hissəyə gələk. İcra olunmazlığına görə translatorların hansı qruplara bölündüyünü soruşur bizdən. Biz bunu bilirik. Deməli, proqram təminatı mövzusundan tətbiqi proqram təminatı, instrumental proqram təminatı və sistem proqram təminatı olmaqla 3 yerə bölünürdü proqram təminatı. Instrumental proqramlarda deməli çeviricilər vardı, yəni maşın kodlarını çevirənlər var idi, bunlar translatorlar idi. Yazılmış operatorları bir-bir tərcümə eləyib maşın dilinə çevirənlər interpretator idi, bütövlükdə maşın dilinə çevirənlər isə kompilyator idi. Deməli interpretator kodları çevirir və bunda iki növ var idi. Yazılmış hər bir sətri, hər bir operatoru hissə-hissə yoxlayırdı. Kompilyator isə bütövlükdə proqramı yoxlayırdı. Demək ki, o zaman düzgün cavabımız elə məhz A variantı olmuş olur. Oldu. İşarə elədiyi məhz A variantı. 8-ci suala keçək. Excel-ə aid bir sualdır. Excel cədvəlində xana içərisində birdən çox və yəni 2 və daha artıq sətri yerləşdirmək üçün və ya yaratmaq üçün, sətir yaratmaq üçün klaviaturadan hansı düymələr kombinasiyasını basmaq lazımdır? Mən Excel faylıma daxil oluram və bu hissəyə yazıram Əmrah Əhməd. Bura yazıram Əmrah Əhməd. Yaza bilsək, Əmrah Əhməd yazdıq. Bəli, gördüyünüz kimi mənim yazdığım xanaya yerləşmir. Yəni, bir balaca xananın enliliyi daha qısadır, yazdığım söz uzundur. Bunun üçün ya wrap text eləyirəm. Wrap text gördüyünüz kimi elə ikonunu da, yəni şəkildən də görsənir ki, aşağıya doğru atacaq. Bu formada vuran kimi Əmrah Əhməd gördüyünüz kimi 2 sətir boyunca yazılmış oldu. Və biz əgər bunun sütununu artırsaq, Əmrah Əhməd artıq bir yerdə yazılmış olacaq gördüyünüz kimi. Wrap text, yəni belə deyək ki, hazırda ölçüsü nədirsə yazını ona uyğunlaşdırır. Amma əlbəttə sütunun enliyi artanda wrap text əvvəlki formasına gətirmiş olur faylı. Amma bizdən bunu tələb eləmir. Ümumiyyətlə bizdən deyir ki, burada 2 dənə sətir yarad. Yəni düymələr kombinasiyası ilə sətir yarad. Bunun üçün biz klaviaturadan Alt Enter düymələrindən istifadə edirik. Baxın indi klaviaturada göstərəcəm sizlərə. Deməli Alt Enter düyməsinə vursaq, xana daxilində yeni bir sətir yaratmış olduq. Oldu. Bu artıq məcburi sətirin yaradılmasıdır. Niyə görə məhz məcburi adlandırıram bunu? Çünki bu dəfə sütunun enliliyini artırsaq, nə qədər artırsaq da heç vaxt Əhməd Əmrahın yanına gəlməyəcək. Çünki biz onu klaviaturadan və Alt Enter düyməsi vasitəsilə etmişik. Bu məcburi sətirin yaradılmasıdır. Amma biz bunu wrap text ilə bayaqları etdik və bildik ki, wrap text sütunun enliliyi artanda yazını digər yazının yanına gətirmiş olacaqdır. Oldu. Belə bir fərqlər var. İndi biz bir saniyə. Deməli biz öyrəndik ki, burada öyrəndik bəli, fikrim getdi şeylərə, hazırda telefonum yoxdur, oradan oxuya bilmirəm. Bəli, bu formada deməli yadda saxlaya bilərsiz dediklərimi. Alt Enter, yəni Y variantı oldu. Gəldik 9-cu suala. Təqdimata müxtəlif mövzular tətbiq etmək üçün istifadə olunan tab hansıdır? Müxtəlif mövzu deyəndə qətiyyən qorxmayın, yəni bu temalar deyil. Adətən dilimizdə belə öyrəşdirilir. PowerPoint-də biz müxtəlif mövzular, temalar tətbiq edirik. Bunu da əlbəttə ki, design tabından tərtibi əlavə edirik. Sizlərə göstərəcəm. Mütləq ki, hər biriniz təqdimat hazırlamışsınız. Sadə də olsa, primitiv də olsa, bəlkə də bəziləriniz möhtəşəm təqdimatlar hazırlamışsınız. Amma heç olmasa bir dəfə ümid eləyirəm ki, PowerPoint-i, yəqin ki, 4-cü kurslar var aramızda və ya məzunlar, mütləq ki, PowerPoint-i açmışsınız və burada müxtəlif temalar, hazır şablon mövzulardan istifadə etmişsiniz. Bunlar da mövzular. Baxın, 100% ki, bunların hansılardan istifadə etmişsiniz. Bunlar mövzulardır və müxtəlif mövzular tətbiq etmək üçün dizayn, yəni tərtibat tabındakı temiz, yəni mövzular qrupundan istifadə etmək lazımdır. Hər bir mövzunun da, yəni hər bir temanın da müxtəlif rəngdə olan versiyaları var. Buradan onları da təkmilləşdirmək mümkündür. Deməli, bu sualın düzgün cavabı hazırda bizdə
B variantında olmuş olacaq. Insert əlavə et tabıdır. Obyektləri əlavə eləyə bilərik buradan. Təqdimata yeni bir slide əlavə eləyə bilərik insert və home tabından. Transitions keçiddir. Yəqin ki keçidləri siz mütləq ki bunda çox vaxt tələbələr istifadə edir. Mənə elə universitetdə də tələbələrim istifadə edir təqdimatları göndərəndə. Transitions slaydlar arası keçid effekti deməkdir. Yəni birinci slayd necə ekrana gəlsin? Keçid effekti nəcür olsun? Gördüyünüz kimi aşağıdan yuxarıya itələmək və yaxud da ikinci hissəni biz şey bu formada istəyirik ki ekrana gəlsin və ya bu formada slayd keçid effekti ilə müşahidə oluna bilər. Oldu. Bir də animations var burada. Animations isə obyektlərə effekt verməkdir. Animasiya effekti vermək deməkdir. Obyekt dediyimiz baxın insert-də olanlardır. Illustrations qrupunda olanlar və yaxud da textbox, header footer. Yəni header footer yox əsasən textbox-dur. Bunlara deməli animasiya effekti verə bilərik. Məsələn, ulduzu seçək və bir dənə ulduz yaradaq. Buradan animations hissəsinə gələk və müxtəlif animasiya tətbiq eləyək. Yəni, obyektə hərəkət effekti veririk. Oldu. 10-cu suala baxaq. Verilənlər bazalarında, verilənlər bazasında və ya verilənlər bazalarında formalar nə üçündür? Access-dən düzgün yazmaq üçün müəyyən bir şeyləri bilməyiniz önəmlidir. 1. MS Access-də, MS Access 2019-da hansı obyektlər vardır? 1. Obyektlərdən ən əsası cədvəldir. Digərləri ondan törəmələrdir. 2. Formalar. 3. Hesabatlar. 4. Sorğular. Ondan sonra modullar var. Makroslar var. Səhifələr var. 7 dənə əsas obyekt var. Və onlardan formalar nə üçündür? Formalar verilənlər bazalarına məlumatların daxil edilməsi, həmçinin orada olan məlumatların izlənilməsi üçündür, baxış edilməsi üçündür. Və bu C variantına uyğun gələcək bizdə. Bazaya verilənlərin daxil edilməsi üçün və onlara baxış üçün nəzərdə tutulmuş, deməli obyektlərimizdir. Baza verilənlərin saxlanması üçün nəzərdə tutulan cədvəllərdir və əsasdır cədvəllər, digərləri ondan törəmədir. Mürəkkəb proqram əməliyyatlarının yerinə yetirilməsi üçün modullardan istifadə olunur. Baza verilənlərinin seçilməsi və onların emalı üçün dəfələrlə qəbul imtahanına düşüb bu D variantında yazılan əlbəttə müəyyən şeylərin seçilməsinə də sorğu veririk də biz ona. Müəyyən şərt ödəyənləri tap gətir mənə. Deməli bu seçilmə sorğuya aiddir və emal olunmuş baza verilənlərini çap etmək üçün sonda baxmaq üçün hesabatlardan, yəni reportdan istifadə etmiş olur. Oldu. Və formalar mən access üzərində də sizlərə göstərmək istəyirəm. Access-ə aid də burada bir faylımız mövcuddur. Kiçik bir faylımız var. Daxil olaq faylımızın üzərinə. Bildiyiniz kimi access-də yaradılan faylın genişlənməsi .accdb-dir. Və biz burada table 2 deyilən və ya table 1 faylımızı, cədvəlimizi açsaq. Hazırda bu cədvəldir. Ümumiyyətlə MS Access-də obyektlər yaratmaq üçün create tabından istifadə edilir. Burada cədvəllər, sorğular, formalar, hesabatlar, makros və modulları yaratmaq mümkündür. İndi formaları yaratmaq üçün nə edirik biz? Buradan Forma Wizard, Forma Ustadından istifadə edəcəyik. Və istəyirəm ki, bütün hər bir şey, yəni burada olan atributların hamısı görsənsin formada. Next eləyirik, Simple, yəni bəsit sütun formasında istəyirəm olsun, Finish eləyirik. Gördüyünüz kimi formanı yaratmış olduq. Baxın, burada ID yazılıb, burada ad hissəsi yazılıb. Yəni, təbii ki, ad hissələri yəqin ki, buradadır. Bir saniyə, bura baxaq. Aha, Türkanə Cəfərli bu formada nömrəsi. Bu, DS işarələri xəta olduğunu bildirmir. Sadəcə, üzərinə vuran kimi zaten görsənir onun iş nömrəsi barəsində əsas məlumatı oldu. Sütunun kifayət etməyəndə DS işarələri göstərmiş olur. Və burada şəkili falan yerləşdirib, elektron post ünvanı. Gördüyünüz kimi forma budur, oldu. Həmçinin biz bu formanı özümüz də əlavə edə bilərik. Yəni formalara baxandan sonra, bu hesabatdır bir saniyə. Formalar budur. Aha, bax, bu hissədə formalarımız mövcuddur. Yəni gördüyünüz kimi bir neçə formanı biz eyni vaxtda yarada bilərik. Həmçinin əlavə edə bilərik. Ya aşağı hissədən yeni bir formanı əlavə edə bilərik. Vurdum, yenisini yaratdım. Ad hissəsinə müəyyən rəqəm yazardım və bu hissəyə ad hissəsinə yazardım. Tutaq ki, Elman, soyad hissəsinə Fərəz. Formada doldura bilərdim, oldu. Formalar həm baxış, həm də deməli, daxil edilməsi üçün nəzərdə tutulub. Məncə bunu da kifayət qədər geniş izah elədim. Gəldik 11-ci suala. 11-ci sual nədir? Elektron poçt xidmətlərindən istifadə hansı protokollardan əsaslanır? Əslində, asan sualdır. Telefonu görə sayıq. Qaydıram bir dəqiqə. Dəqiqə, sizdən gələn şərhləri oxuyum, sola sual cavablandırım. Hə, heç nə. Xüsusi. Hə, variantları yazırsınız. Tamam, hər hansısa bir problem yoxdur.
İlk dəfə ki canlı yayımda donma, yəni uzun müddətdən sonra daha doğrusu deyək, donma hansısa bir şey baş vermir, gözləyməsin. Ona görə mən də belə həvəslə izah eləyirəm. Adətən canlı yayımlarda donma baş verir. Ona görə mən də bir dəfə, iki dəfə zəhd eləyirəm, sonra həvəsləndik. Amma bu gün yaxşıdır. Səsdə kəsilmə falan yoxdur. 11-ci sualda elektron poçt xidmətlərindən hansı protokollardan istifadəyə əsaslanır? Bəziləri A, bəziləri B variantı yazıb tələbələrimizə. Amma yadınızda saxlayın ki, elektron poçt xidmətində loru dildə başa salacağım lap elə sizə. Yəni poçt deyə elektron poçt deməyək də normal poçtda nə baş verir? Biz aparıb poçt qutusuna bir şey qoyuruq. Bunu bir poçt qutusu kimi fikirləşək. Bu qutudur. Mən də buradayam, Əmrah Əhməd. Götürdüm buradan öz məktubumu, apardım bu, qoydum poçt qutusunun içərisinə, düzdür? Novruzəli. Və ondan sonra nə edirik? O poçt qutusundan Postalyon alır, aparır qarşı tərəfə. Mənim məktub göndərmək istədiyim şəxsə ötürür. Yəni çatdırır ona. Deməli burada 2 dənə protokoldan istifadə edir. Buradan bura göndərən, yəni poçt qutusuna göndərən SMTP protokoldu. Poçt qutusundan alıb qarşı tərəfə göndərən isə POP3 protokoldu. Bəzən də IMAP protokolundan istifadə edirlər. IMAP. Deməli nədir? Desə ki sizə göndərən hansıdır? Elektron məktubu göndərən protokol SMTP-dir. Məktubların alınması üçün isə POP3 və ya IMAP protokolundan istifadə olunur. Düzgün cavab olur SMTP və POP3. A variantı qeyd edənlər üçün SMTR deyilən bir şey yoxdur ümumiyyətlə. HTTP də internet üzərində mətnlərin ötürülməsi protokoludur. Yəni hypertext transfer protokol. Yəni bu artıq belə deyək, veb saytlara daxil olduğumuz zaman, veb səhifələrə daxil olduğumuz zaman istifadə olunan protokoldur. Hətta bunun HTTPS forması da var. Daha mühafizəkar. Yəni yüksək belə deyək, əgər saytınızın təhlükəsizliyini təmin etmək istəyirsinizsə, HTTPS protokolundan istifadə edə bilərsiniz. Oldu. Digərləri isə HTML falan, bunlar artıq yəqin ki bilirsiniz, veb saytları yaratmaq üçün istifadə olunan hipermətnlərin nişanlama dilidir. Hypertext, mailings, language, bunlar başqa da artıq markup daha doğrusu language. 12-ci suala keçid alaq. Görək burada nəyi soruşur bizdən. Mhm. 12-ci suala baxaq. Mətn, qrafik, audio tipli informasiyalardan ibarət qovluqda 20 kilobayt yaddaşda yer tutur. Deməli bu fayllarımız 20 kilobaytdır. Bu qovluqdan 5 kilobayt audio, 5120 bayt qrafiki təsvir və 4096 bayt mətn fayli silinərsə, qovluğun həcminə qədər azalmış olacaq. İndi diqqətli olun, bəzən tələbələr, yəni bu sualları çox işləyiblər deyə avtomatik olaraq bunları cəmləyirlər, hamısını kilobayta cəmləyib 20-dən çıxırlar. Mən bunu bilərəkdən belə salmışam ki, görüm tələbələr necə səhv eləmiş olacaq. Deməli burada nə baş verir? Əvvəlcə kilobayta çevirək hər birini. Zaten buradan deyir ki, 5 kilobayt audio silinəcək. Ona görə bu 5 kilobaytdır, əldə demirəm. 5120 baytı kilobayta çevirmək üçün, ümid edirəm bunu artıq hər biriniz bilirsiniz, burada problem yaşamayasınız. 5120-ni 1024-ə bölürük, 5 kilobayt. Deməli, bunun özü də 5 kilobaytdır, bunu da siləcəyik. 4096-ni da 1024-ə böləndə 4 kilobayt edir. O zaman deyirik ki, 5 bu, 5 bu, 4 də bu. Deməli, 14 kilobayt azalmış olacaq, oldu. 20 kilobayt idi. Qovluğumuzun həcmi. 14 kilobayt sildi, qovluğun həcmi azaldı. Demək ki, 14 kilobayt azalmış olacaq. Buna görə C variantı olmuş olacaq. Yenə deyirəm, əksər tələbələrimiz A variantı götürür. Elə mənim öz tələbələrim arasından da bəzən diqqət səhv eləyənlər olur. Səbəb soruşduqda əlbəttə ki, deyirlər, müəllim, biz qovluqda olan fayl, geridə qalan faylları tapdıq, yəni 20-dən 14-ü çıxdıq. Əlbəttə belə suallar da düşür və əksər vaxt elə belə düşür. Yəni deyir, qovluqda nə qədər fayl qalar? 6 kilobayt, amma mən sizdən bunu yox, qovluğun nə qədər azaldığını göstərməsi üçün onları dedim. Gəldik 13-cü suala. Çox maraqlı bir sualdır. Sənəd daxilində dəyişikliklərin izlənməsi, edilən dəyişikliklərin qəbul və rədd edilməsi hansı tab vasitəsilə həyata keçirilir? Kifayət qədər maraqlı bir sualdır və həmçinin, belə deyək, çox tələbənin də bir balaca çətinlik çəkdiyi sualdır. Çünki hər kəs bu əmri bilmir. Deməli, sənəd daxilində edilən dəyişikliklər nə deməkdir? Məsələn, biz review tabına daxil olaq. Və buradan, deməli, accept, reject, change hissəsi, bir də tracking hissəsindən biz bu dəyişiklikləri izləyib, qəbul və rədd eləyə bilərik. Nə cür dəyişikliklər müəllim izləyə bilərik? Normalda tutaq ki, bu keçirilir sözünü seçdim və bunu backspace düyməsi ilə sildim. Hazırda nəsə izləndi və ya nəsə fərq elədiniz? Yox, o söz seçilə bir orada olmayıb. Bir də belə eləyə bilərəm. Deyirəm ki, edilən dəyişikliklərim izlənsin. O zaman review tabından, tracking hissəsindən, track things, deyirəm ki, izlə. Hazırda mənim etdiyim hər bir dəyişiklik izlənəcək. Mən bunu seçib, bayaqki kimi backspace düyməsinə vurub silsəm, bir saniyə, buradan göstərək əvvəlcə. All markup eləyək.
Saniye. Aha, gördüğünüz kimi bu dəfə mən seçdim və mənim dəyişikliklərim izlənildi. Yəni hazırda bu bir siz nə deməkdir? Üzərinə gələndə yazılır. Baxın, yuxarı hissədə kiçik bir bölmə açılıb, yazılıb Əmra filan tarixdə bunu silib. Mən bunu qarşı tərəfə göndərmişəm elə bir. Hansısa bir tələbəmə göndərmişəm. Yəni mənim tələbəm də baxır ki, bəli, mən bu vaxtda bunu silmişəm. Dəyişiklik eləmişəm bu fayl üzərində. Həmin tələbə bunu qəbul edəcəksə, mənim sildiyimi təsdiq edəcəksə, onda change hissəsindən accept eləyəcək. Deyəcək ki, bəli, müəllim düz eləmisiniz. Yəni özlüyündə deyəcək ki, bəli, düz eləmisiniz. Accept eləyəcək və bu silinmiş olacaq. Yox, əksi, əgər mən bunu silmişəmsə, yəni dəyişiklikləri izləyirsə tələbəm, burada görürsünüz ki, silmişəm. Bunu əgər inkar eləmək istəyirsə, silmək istəmirsə, onda reject hissəsinə bir dəfə vuracaq. Gördüyünüz kimi, mənim bayaqları sildiyim silinməmiş olacaq. Yəni əvvəlki versiyasına qayıtmış olacaq. Deməli, burada nə edə bilərik? Fayl üzərində edilən redaktə işlərini izləyə bilərik, qarşı tərəfə göndərə bilərik və qarşı tərəf əgər bizim etdiyimiz dəyişikliklərlə razıdırsa, accept eləyə bilər, yox, əgər bizim etdiyimiz dəyişikliklərlə razı deyilsə, onda reject eləyir və öz işinə davam etmiş olur. Sonra da əgər bunu dayandırmaq istəyirsinizsə, əlbəttə ki, dəf üzərinə vuraq və dayandırdıq artıq, izləməyə ehtiyac yoxdur. Deməli, söhbət əlbəttə ki, review tabından gedirdi, əmrləri də məncə kifayət qədər. Aydın izah etmiş oldum. Növbəti gələk. Excel-dən belə bir sualımız. Aşağıda S3 xanasında verilən düsturun nəticəsi necə olar? S3 xanasında nə yazılıb? S3 xanasında 2 dənə düstur yazılıb və əlbəttə ki, biz bilirik ki, birinci mötərizənin içərisini hesablamaq lazımdır. Mötərizənin içərisini, ümumiyyətlə, left-in mən sizə sintaksisini deyim. Left-in sintaksisi necədir? Baxın, left. Həmişə mötərizədə bir dənə ya söz yazıla bilər bunun da, ya da xananı göstərə bilər ünvan olaraq oldu. Deməli, bu söz və yaxud xana ola bilər. İkinci yazılan nöqtə vergüldən sonra yazılan isə nə qədər simvol saxlayacağımızdır sol tərəfdən. Yəni, bilirsiniz də, leftə dırnaqda tutaq ki, Azərbaycan sağ nöqtə vergül qoyub 2 yazsaq, Azərbaycan sözündə soldan 2 dənə hərfi saxlamış olacaq oldu. Yəni, onda belə eləyək. Nöqtə vergülə qədər olan hissəni hesablayaq. Len A3. Bilirsiniz ki, len uzunluqdur. Yəni, simvolların sayını tapır xanada. A3 xanasında yazılan nədir? İnformatikadır, görürsünüz. Gəlin, tapaq görək, neçə simvolumuz var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Deməli, bu len A3 olan ifadəni silirəm. Deyirəm ki, düsturun nəticəsi olacaq 11. Baxın, 11. Leftin yuxarısını da yazıram, 11. Nöqtə vergül A2. A2 nədir məndə? A2 hazırda 1-dir. Gördüyünüz kimi, bura 1 yazıram. Left nəyə edirdi? Sol tərəfdən bir dənə simvol saxlayırdı. Baxın, mənim hazırda mətn fragmentim 11 ədədidir. Sol tərəfdən də birinci ilə bir rəqəmidir. Görürsünüz, deməli, düsturun nəticəsi 1 olmuş olacaq. Buna görə cavabımız məhz Y variantı götürmüş olacaq. Bir də deyirəm, sual işləyəndə tələsməyin. Len A3 deyəndə bəzi tələbələrimiz görürsünüz, İ yazıb ora. Niyə İ? Axı, len simvolların sayını hesablayırdı. Və buradan belə çıxır ki, 11-dir. Və sonra da A2-ni qeyd edirik ki, 11 ədədində sol tərəfdən birincini saxla, sol tərəfdən birinci də nədir bizdə? Sol tərəfdən də birinci elə 1-dir. Ona görə Y variantımız olmuş oldu. Məsələ burada əlbəttə ki, sizlərə lef və lenin hansı funksiyaya yerinə yetirdiyim bildirməkdə idi. Növbəti sualımıza baxaq, 15-ci sualımız. Slaytların gizlədilib, həmən bu dramatik xətlərin daha yaxşıdır, gözüm yorulmasın. Slaytların gizlədilməsi üçün istifadə olunan tab qrupu hansıdır PowerPoint-də? Slaytları gizlətməyin bir neçə yolu vardır. Bunlardan birinci yolu slayt üzərində sağ düyməni vurub hide eləmək və mən sizə indi PowerPoint üzərində bir təqdimat üzərində bunu göstərmək istəyəcəm. Aha, deməli, sağ düyməni əgər vursam, fayl üzərində, daha doğrusu slayt üzərində. Buradan hide slide eləyərək slaydı gizlədə bilərəm. Və mən slaydı gizlədəndə bəzən tələbələr deyilməliyim. Söhbət necə gizlədilmədən gedir? Yəni, gizlədilmə deyəndə siz nəyə nəzərdə tutursunuz? Baxın, gizlədilmə deyəndə biz təqdimat rejiminə, nümayiş rejiminə keçdikdə gizlədilməyə başa düşürük. Normalda gizlətməsək belədir. F5 düyməsini vururam. Birinci budur slaydımız. İkinci bu gələcək, düzdür. Mən indi ikincini seçirəm və hide əmrini icra edirəm. Bu dəfə artıq gizlədəcəyik. Yəni birincidən sonra ikinci gəlməyəcək, üçüncü gələcək. Baxın, F5 düyməsinə vuraraq ilkin slayddan nümayişə başlayıram və növbəti slayda keçid eləyəndə ikini görməzdən gəlib birbaşa üçə keçəcək. Çünki biz gizlətmişik. Gizlədilmə deyəndə bunu nəzərdə tuturuq. Və bunu sağ düyməni vurub unhide eləyək. Buradan. İndi biz review, daha doğrusu
Slideshow tabına gelse, bu hissedə setup grubunda hide slide əmrini görə bilərik. Tab olarak soruşsa slideshow'da setup grubunda deməli biz hide slide'ı görmüş olacaq. Eyni əməliyyatdır zaten. Yani orada da sağ düyməni də vuranda belə deyəndə zaten eyni bir əmri, eyni bir funksiyanı yerinə yetirir. Sadəcə tab olarak və grup olarak soruşursa adını mütləq yerimizdə saxlamalıyıq, yadımızda saxlamalıyıq. Deməli düzgün cavab olur burada setup grubu, yəni B variantı. Gəldik 16-cı suala. Home tabının paragraf length grupuna ait olmayan əmrimiz hansıdır? MS Word 2019'a ait. Diqqətlə variantları oxuyanda çox rahat cavabı tapmaq olur. Sadəcə bəzən tələbələr həqiqətən burada yəni belə tərəddüd içərisində qalırlar. Numerik nömrələmə. Nömrələmə də deməkdir. Əlbəttə abzasları nömrələyirik axı biz sualları tərtib edəndə, kitab yazanda, sualları tərtib etdikdə xüsusilə biz ardıcıl olaraq 1 nöqtə, 2 nöqtə yazmırıq. Sadəcə birbaşa avtomatik nömrələmədən istifadə edirik. Nümunə üçün sizə digər fayl üzərində göstərim. Sənə yazıram ki, mənim qruplarım, tutaq ki, birinci qrup. Götürüb biri belə bu formada yazmayacağım. Sadəcə paragraf qrupuna daxil oluram və burada numbering deyilən əmr var, nömrələmə. Bir dəfə vuracağıq, nömrələnmiş siyahı yaradacaq. Tutaq ki, deyirəm 0945 B qrupu. Enter düyməsini vuran kimi ikinci nömrəni əlavə edəcək. Məsələn 11 15 A qrupu. Enteri vuracam, növbəti bir abzas gələcək 11 11. Gördüyünüz kimi nə qədər istəyirəmsə o formada hamısını yaratmaq mümkündür. Yəni yaratdıqca, enter düyməsini vurduqca yeni abzasımız yaranır və nömrələnmiş olur. Oldu. Bu var, paraqrafda var. Yəni burada biz bir problem görmürük. Növbəti hissəyə baxaq. Deməli biz bunu götürməyəcəyik. Font size. Baxın bunu deyirəm, sizə diqqətlə oxuyanda sualın düzgün cavabını tapmaq mümkündür. Font size, yəni şriftin ölçüsü niyə paragraf abzas qrupunda olsun? Zaten font şrifti deyilən, daha doğrusu font deyilən, şrift deyilən bir qrupumuz var da home tabında, düzdür? Yəni bunu biz niyə abzasda abzas qrupunda, paragraf qrupunda axtaraq? Ona görə düzgün cavabımız elə B-dir. Ait olmayan əmr font size-dir. Çünki font size hardadır? Baxın font size bu hissədə deməli font qrupundadır. Paragrafda belə bir şey yoxdur. Ona görə B variantımız düzgün cavab olur. Qalanları bullets. Bulletslər markerlər əlavə edir. Markerlər də bildiyiniz yəni punktlar deyirik biz buna. Nöqtələr və yaxud da fərqli markerlərdən istifadə etmək mümkündür. Bunlar da baxın markerlər. Nömrələnmiş yox, markerlənmiş siyahı. Sonra çox səviyyəli siyahı var. Konstitusiyaları, məcəllələri əsasən təyin edərkən alt fəsilləri yaratmaq üçün, alt bölmələri yaratmaq üçün istifadə olunur. Başqa nə var idi orada? Bir dənə baxaq. Sıralama əmri, hə, line spacing və sıralama əmri. Line spacing nədir? Sətirlər arası məsafəni təyin etmək üçün. Bəli, abzas qrupunda buradakı əmrimiz nəzərdə tutulub, gördüyünüz kimi formada sətirlər arası məsafəni təyin edirik. Həmçinin sıralama əmri də buradadır. Abzasları əlifba sırasına uyğunlaşdırır. Əgər ədəddirsə, ədədləri də artma və azalma sırasına görə uyğunlaşdırmaq mümkündür. Canlı yayım qaydasındadırmı? Bunu şərh hissəsində yazarsınız. Ondan sonra devam edirik 17-ci sualına. Mən de ona kadar sizden gelen şerhleri oxuyum. Aha, hər şey qaydasındadır. O zaman əla davam edə bilərik digər suallarımızla. Digər suallarımıza keçid alaq. Şülüz nədir? Bu şəbəkələr mövzusuna aid olan bir sualımızdır. A variantında yazılıb ki, işçi stansiyonu yoğun koaksial kabelə qoşan qurğu. Baxın, ola bilər bir çoxunuz bu mövzunu keçməmişsiniz, amma öyrənsəniz pis olmaz. Zaten bu mövzuda çox termin var deyə. İndidən yavaş-yavaş terminləri belə deyə yadınızda saxlayın. İşçi stansiyanı, yəni hər hansısa bir kompüteri, yoğun koaksial kabelə qoşan qurğu transiver adlanan qurğumuzdur. Müxtəlif topologiyalı və müxtəlif protokollu şəbəkələrə əlaqələn qurğu isə routerdir. Yəni biz buna marşrutlaşdırıcı deyirik. Marşrutlaşdırıcı. Ola bilər sözü səhv yazdım. Marşrutlaşdırıcı. Məncə düz yazdım. Müxtəlif topologiyalı, eyni protokollu şəbəkəni əlaqələndirən qurğu körpü qurğusudur. Bu keçən ilin qəbul suallarından biri olmuşdu. Bridge deyirik biz buna, körpü. Şəbəkəyə qoşulmuş TCP/IP protokolundan istifadə edən qurğu host qurğusu adlanır. Host. Və demək ki, elə düzgün cavab yedir. İki müxtəlif kompüter şəbəkəsi və ya iki müxtəlif kommunikasiya protokolu istifadə edən iki kompüter arasında əlaqə yaradan qurğu şülüz qurğusudur. Gateway adlanır, şülüz.
ingiliscə gateway. Və gateway nə deməkdir? Ara yol deməkdir. Ara yol nədir bəs müəllim? Ara yol lokal şəbəkədən qlobal şəbəkəyə çıxışı təmin edən qurğu anlamına gəlir. Yəni məsələn də şlüzlər var. Lokal şəbəkələrdən qlobal şəbəkəyə qoşulmaq üçün şlüzlərdən istifadə edilir. Gateway deməkdir. Tərifi ilə desək, yəni bizə çünki önəmli hissələrdən biri tərifidir. Tərifi ilə qeyd eləsək, bəli, iki müxtəlif kompüter şəbəkəsi kommunikasiya protokolundan istifadə edənləri əlaqə yaradan qurğudur. Oldu. Bəzən tələbələr deyir, müəllim, burada müxtəlif protokol var, həm də routerdə müxtəlif protokol var. Amma narahat olmayın. Əgər bunu sizə versə marşrutlaşdırıcı da routerdə mütləq müxtəlif topologiya və müxtəlif protokol ifadəsini işlədəcək. Yəni bunu mütləq işlədir. Burada ancaq müxtəlif protokol işlədir. Artıq topologiya sözünü işlətmir. Yəni belə bir fərq var burada. 18-ci suala keçid alaq. Verilənlərin arxivləşdirilməsi, sistemin bərpası, disklərin defragmentasiyası hansı proqramlar qrupuna aiddir? Biz bunları sistem proqram təlimatından servis hissəsindən keçmişdik. Əlbəttə arxivləşdirmək, arxivatorlar, sistemin bərpası, sistem restore, defragmentasiya edilməsi, defragmenter optimize drives deyilən bir utilitimiz var. Bunlar hamısı xidməti servis proqramlarına aiddir. Məhz buna görə düzgün cavabımız A variantı olmuş olur. Təbii ki, tətbiqi proqram deyirlər, proqramlaşdırma sistemi heç deyirlər. Antivirus driverlər də verilənləri əhatə eləmir. Verilənlərin arxivləşdirilməsini arxivatorlar və əlbəttə onlar da servis hissəyə aid olmuş olur. Növbəti hissəyə keçid alaq 19-cu suala. 19-cu sual tələbələrin çox da sevmədiyi sözün açığı access mövzusundandır, verilənlər bazası mövzusundandır. Amma təəssüflər olsun ki, accessdən bəzən bu formada suallar düşür. Ona görə biz bunları öyrənməliyik. Deyir, mülahizələrdən hansı doğrudur? Kartej cədvəlin sütununa deyilir. Yanlışdır. Biz qeyd eləmişik ki, MS Access-i keçəndə kartej cədvəlin sətrinə deyilir. Və düşünün ki, bax, bunu mən keçən tələbələr işlətmişdim. Bu sual mövzudə düşməsə belə, Access-dən düşən sual buydu. Cədvəldə kartej nəyə bildirir? Nöqtə, nöqtə, nöqtə. Cavabda da yazılmışdı sətir, sütunla bu formada. Əlbəttə ki, kartej deyəndə sətir olduğunu bilirsinizsə, hazır bir balınız gəlir elə bir. Nisbətin gücü dedikdə cədvəldəki domenlərin sayını götürmürük. Yanlışdır. Bunun üzərindən bir xətt çəkə bilərik. Strike throughs. Deməli, biz burada nə deyirik? Cədvəlin gücü dedikdə sətirlərin sayı nəzərdə tutur. Sətir oldu. Qüvvəti dedikdə onda domenlərin sayı. Cədvəlin bütün sətirləri fərqli struktura malik olmalıdır. Yanlışdır. Cədvəlin bütün strukturları eyni olmalıdır. Fərqli ola bilməz. Və nisbətlər üzərində aparılan ikinci qrup xüsusi əməliyyatlar birləşmə, kəsişmə, fərq, Descartes təsirli. Yanlış dəsində bu birinci qrupa aiddir. Y variantı doğru cavabımızdır. Bəli, SQL qeyri-prosedur dillərdən biridir. Ümumiyyətlə, dillər iki yer ayrılır verilənlər bazasında. Müəyyən bir sorğunu yerinə yetirmək üçün istifadə olunan dillər. Biri var qeyri-prosedur dillər, SQL bu dillərdəndir. Bir də qeyri-prosedur dillər var. Buna aiddir DBase proqramı var. DBase o prosedur dillərdən. Yəni burada qeyri-prosedur dillərdən SQL, bəli, biz bunu doğru cavab kimi götürmüş olacaq. Oldu. Bir növbət sualımıza keçid alaq. Deməli, sualımız nədir? Windows 10 əməliyyat sistemindən sualdır və tələbələrin kifayət qədər narahat olduğu bir mövzudur. Çünki deyirlər ki, müəllim, biz Windows-dan nə düşürük? Biz o qədər çoxdur ki, nəyə öyrənək? Həqiqətən də nə düşür? Bəzən çox-çox asan suallar düşür sadə tərcümə ilə. Yəni, ingilis dilindən belə deyək, elementary səviyyəsində olan tələbə sözün mənasını bilərək düzgün yazır. Bəzən deyilə suallar salırlar ki, yəni, əməlli başlı, samballı düşür. Amma çox-çox çətin sual salmırlar, heç buna ehtiyac da yoxdur. Nə deyir burada? Windows-un əməliyyat sistemində faylin ünvanını mübadilə buferinə göndərmək üçün hansı tabdan istifadə olunur? Çox maraqlıdır. Faylin ünvanı dedikdə bu nəyə nəzərdə tutulur? Baxın, faylin ünvanı dedikdə budur. Mən bir faylım var, düzdür, şəklim var da. Həmin şəkil hardasa yerləşir də, papkada, qovluqda yerləşir. Və o qovluqda müəyyən diskdə yerləşir, müəyyən qovluqlarda və diskdə yerləşir. Ünvan dedikdə tam ad nəzərdə tutulur. Oldu. Tam ad nəzərdə tutulur. Tam ad. Və yaxud faylin yolu, daha doğru deyim, faylin yolu nəzərdə tutulur, oldu. Buna görə nə edirik biz? Buna görə, deməli, biz Windows-da File Explorer-ə daxil vururuq. Home tabına daxil olduqda çox maraqlı bir əmrimiz var, Copy Pass əmri. Bu faylin ünvanını mübadilə buferinə göndərir. Məsələn, seçdim bu faylı Home tabına. Yəni, bunu saxlayaq burada. Baxın, copy pass eləyirəm bunu. Fikir verirsiniz. Deyirəm, faylin ünvanını mübadilə buferinə göndər. Bir dəfə vuran kimi görürsünüz, yazıldı bura. Mübadilə buferinə bir obyekt daxil edildi. Və biz gəlsək bura,
hər hansısa bir notepad-də tutaq ki, qeyd eləmək istəyirəm mən onu. Ctrl-V eləsək, paste eləsək, fikir verin, mənim faylımın adı, tam yolu daha doğrusu gəldi. C diskində users, Emrah desktop, MS Access sonuncu artıq qovluqdur burada sırasına görə. Ən axırda da faylın adı yazılmış oldu. Deməli, faylın yolunu, faylın ünvanını mübadilə buferinə göndərən əmir home tabındadır bizdə oldu. Hətta belə deyim, klaviaturadan Win-R düyməsinə vursaq, RAM pəncərəsi açılır. Ctrl-V edərək biz bunu OK düyməsinə vursaq, həmin faylı açmış olacaq. Oldu. Həmin fayl hazırda çıxdı zaten. Ona görə bizə elə həmin faylın üzərinə gətirmiş oldu. Deməli, növbəti suala gedək. Audio faylın müddəti 250 saniyədir. Fayl yaddaşda neçə kilobayt yer tutmuş olacaq. Ümumiyyətlə, belə deyim, mənim bu naidəsində 2 dənə video izahım var. Yəqin ki, imtihana yaxın. Sadəcə o videolar, belə deyək, YouTube-un arxivlərinə qovuşur deyə videolar siz təzə, yəni hazırda 4-cü kursda olan tələbələr görə bilmir. Çox adam da axtarır şey, yəni vermir o formada yazmaq. Bütün riyazi, informatikadan düşəcək bütün riyazi məsələlərə aid mənim video izahlarım var. Audio kodlaşdırılmaq, yəni audio faylın kodlaşdırılmasını da orada qeyd etmişəm. Bəzən tələbələr deyir, müəllim, bu sual düşə bilər. Əslində düşə bilər, amma indiyə qədər düşməyib audio faylın kodlaşdırılması. Audio faylın kodlaşdırılması üçün bizim 2 dənə seçimimiz var. Bir aşağı keyfiyyətlə kodlaşdıra bilərik, bir yüksək keyfiyyətlə kodlaşdıra bilərik. Aşağı keyfiyyətlə kodlaşdırma dedikdə biz nəyə nəzərdə tuturuq? Deməli, burada səsin dalğasının önəmi var, belə deyək, kilohertz və bir də informasiyanın tutumu var. Biz onu hazırda görəcəyik, həmin o dediyim faylda. Bakın, audio faili kodlaşdıran zaman sadə bir düsturumuz var. Mən düsturu birbaşa yazmışam elə. Bit vurursun, hertz vurursun, saniyə vurursun, kanal sayı. İndi bit nədir? Aşağı keyfiyyətli audio fail dedikdə 8 biti vururuq 5,5 kHz-ə. Yadınızda saxlayırsınız ki, 1 kHz 1000 Hz-ə bərabərdir oldu. 1 kHz. Bir saniyə, hara getdi bu? Hə. Demə buradan qeyd edirəm. 1 kHz bərabərdir 1000 Hz-ə. Və düsturumuzda bir hertzdən istifadə edirik deyə həmişə kilohertz-i 1000-ə vuracağıq, çevirəcəyik hertz-ə. Deməli, nə edəcəyik? Biz biti deyir 8 bit, tutaq ki, aşağı keyfiyyətlə desə 5,5 kilohertz-i vuracağıq, 1000-ə eləyəcəyik 5500, saniyəni özü zaten sualda verəcək. Kanal sayı nədir? Kanal sayı budur. Elə bir qulaqçıq taxmısınız. Əgər bir qulağınıza səs gəlirsə, bu monodur. Yəni bir belə deyək, bir kanallıdır və stereo səs var. İki qulaqçığa da səs gəlirsə, bu stereodur. Oldu. Videoları, audio faylları yükləyəndə əsasən orada təqdim edilir bizə. Mono mu yükləmək istəyirsən, stereo mu yükləmək istəyirsən? İndi sualımıza qayıtsaq, həmin sualımıza qayıtsaq. Deməli, sadəcə mən bu aşağı keyfiyyətlə kodlaşdırılan fayl yazısını görərək, deməli, müəyyən şeyləri artıq bildim. Aşağı keyfiyyətlə deyən kimi 8 biti vuracağıq, deməli, 5,5 kHz-ə, yəni 5500 Hz-ə vuracağıq və bunu da vuracağıq saniyə, müddətə, 256-yə, 208-ə. Bizdə burada mono və stereo olduğu qeyd edilmir. Heç bir şey qeyd olmayanda mono, yəni 1-ə vururuq oldu. Stereo desəydi 2-ə vuracaqdı. Deməli, bu qədər. İndi kilobaytla ifadəsini tapmaq üçün əlbəttə ki, biz bunu bölməliyik 2^13-ə. Çünki bitdən kilobayta çevirən zaman 2^13-ə bölməliyik. Gəlin belə eləyək. Bu 8 bit ki var. Mən bu 8 biti siləcəm və oraya 2^3 yazacağam. Çünki 2^3 ifadələrlə işləyəcəm. 8 bit yox, qeyd edirəm bura. 2^3 bit və kilobayta çevirmək üçün 2^13-ə bölürəm mən bunu. Nə edəcək? 2^3-lə 2^8, 2^11 eləyir. 2^11-lə 2^13 ixtisar aparsaq, qalacaq burada 2^2, oldu 4. Biz də 5500-ü məhz 4-ə bölmüş olacaq. 5500 bölək 4. Təxminən nə qədər qalar? Deməli, bir dəfə 15-in içərisində 4. Bir dəfə 15-in içərisində 4. 3 dəfə, sonra 7 dəfə, təxminən 1375, bir dənə özümdə kalkulyatorunu hesablayayım. Heç yormaq istəmirəm bölməyə aid. 5500 bölünsün 4. Düpbədüz almışam 1375. Düzgün cavabımız olmuş olur. Oldu. Bax belə. Yüksək keyfiyyətlə desə nə edəcəkdi? Yüksək keyfiyyətlə desə, burada qeyd elədiyim kimi, vuracaqdı onu 16 bitə və 44 kHz-ə saniyəni zaten özü verməlidir. Stereo mono olduğunda heç nə demirsə monodur. Əgər stereo desə 2-yə vurmuş olacaq. Bir kanallı və 2 kanallı. Gəldiyi növbət sualımız 22-ci sualımıza. 22-ci suala.
23-cü sualda nə deyir? Neyman arxitekturasının periferiya hissəsinə aid olanları seçin. Neyman arxitekturası bildiyiniz kimi kompüterlərin işləmə prinsipini ifadə edən bir arxitekturadır. Ümumiyyətlə, arxitektura nədir? Kompüterinin qurğularının, proqram təminatının, istifadəçinin bir-birinə hansı qaydalarla əlaqələndirdiyini ifadə edən bir anlayışdır. Və periferiya hiss, mərkəz və periferik olmaqla iki hissəyə ayrılır. Mən adətən bunu dövlətə bənzədirəm. Dövlətin mərkəzi idarə etmə orqanları var. Olmazsa olmazlar dövlətin, ölkənin əldə saxlanması üçün qurumlardır. Və periferiya hissəsi, yəni xarici ölkələrlə əlaqələr qurmaq imkanımız var və qururuq. Bunu da icra edən periferiya hissəsidir xarici. Mərkəzi periferiya hissəyə nələr aiddir? Periferik hissəyə aiddir xarici yaddaş qurğuları. Zaten periferiya xarici deməkdir də. Daxil etmə, xaric etmə qurğusu aiddir. Bir də idarə etmə pultu periferiya hissəsinə aiddir. Daxili hissəyə hansılar aiddir? Təbii ki, mikroprosessor və bunun daxilində yerləşən hesab məntiq və idarə etmə qurğusu. İdarə etmə qurğusu. Daxili hissələr deyirəm amma mən. İkinci daxili yaddaş qurğuları aiddir. Daxili yaddaş qurğuları da nədir? RAM, ROM, keş yaddaş, KMOS və register yaddaş. Amma əsasən biz bunu RAM, ROM, keş yaddaş olaraq 3 yerə bölürük. Əsasən yaddaş qurğuları dedikdə bunları nəzərə tuturuq. Digərləri də təbii ki, özlərində məlumat saxlayır. Yəni, daha çox daxili yaddaş qurğusu deyəndə bunları nəzərdə tutur. İdarə etmə qurğusu da qeyd eləmişəm zaten. Mikroprosessorun tərkibindədir. Ona görə onu da işarə edik. Deməli, cavab olacaq 2, 4, 6. Mərkəzi 1, 3, 5. Gəldi 23-cü suala, qrafika dərsinə. Fraktal qrafikanın xüsusiyyətləri hansılardır? Gəlin, belə deyim sizə. Ümumiyyətlə, kompüter qrafikası nə olan anlayışdır? Bunun barəsində təzəlikcə bir canlı əməsində çıxmaq istəyirəm kompüter qrafikası barəsində. Kompüter qrafikası ən bəsit tərifi ilə təsvirlərin yaradılması və redaktə edilməsi üsulları ilə məşğul olan informatikanın bölməsi kompüter qrafikası adlanır. Bir də təkrarlamaq istəyirəm. Təsvirlərin redaktə edilməsi və yaradılması ilə bağlı, yaradılması ilə məşğul olan informatikanın bir bölməsi kompüter qrafikası adlanır. Və kompüter qrafikası əsas 4 yerə bölünür. Raster, vektor, üç ölçülü və fraktal qrafika. Ən müasir qrafika fraktal qrafikasıdır və fraktal qrafikasının özünə məxsus xüsusiyyətləri var. Məsələn, nə? Bunlar çap üçün nəzərdə tutulmayıb. Elektron sənədlərdə də tez-tez istifadə olunmur. Oldu. Yəni bir də verilən ifadə tamamilə yanlışdır. Birinci tamamilə yanlışdır. Bunu biz götürməyəcəyik. Qırmızı rəngdə verin bunu. Riyazi hesablamalar əsasında avtomatik generasiya olunan təsvirlər yaradılır. Bəli, burada biz fiqurların hərəkətinə təyin edə bilərik. Müxtəlif riyazi hesablamalar əsasında onları yarada bilərik. İki doğrudur, iki də bir yanlışlıq yoxdur. Ona görə bunu sarı rəng verəcəm və ya yaşıl verəcəm. Hər bir təsvir çoxsaylı sadə elementlərin piksellərin massivindəndir. Yox, bu düzgün deyil. Bu, raster qrafikasına aiddir. Baxın, raster qrafikası dedikdə nəyi nəzərdə tuturuq? Telefonda olduğunu, hazırda sizin belə deyək, telefonlarınızda JPG, PNG formatında şəkilləriniz var, fotolarınız var. Onlar raster qrafikasıdır. İndiki telefonlar çox yaxşı çəkdiyi üçün yaxınlaşdırdıqda piksellər çox da aydın görsənmir. Amma əvvəlki telefonlarda daha yaxşı görsənirdi piksellər. Yaxınlaşdırdıqsa düzbucaqlı formasında elementlər əmələ gəlir. Onlar piksellərdir oldu. İndi də var, hər bir şəkildə var. Sadəcə indiki şəkillərin pikseli o qədər çoxdur ki, biz nə qədər yaxınlaşdırsaq da pikselləri belə deyək, bir növ görmürük. Daha çox yaxınlaşdırmalıyıq oldu. Deməli, bu aiddir raster qrafikasına. Ona görə bunu da götürməyəcəyik. Bunu da bir qırmızı rəngdə verək. Bura qrafikanın əsas həndəsi anlayışları, primitivlərin düzbucaqlı, üçbucaq, dairə ellips və bu kimi formada təyin olunur. Xeyr, bu da vektor qrafikasına aid anlayışdır. Yəni, buna da götürməyəcəyik, 4-də götürmürük. Fraktal qrafikasında fiqurların əsas xassəsi özün oxşarlığıdır, tamamilə doğrudur. Ayrı-ayrı hissələrin tamam bütöv şəkildə oxşarlığı nəzərdə tutur, tamamilə doğrudur. Bu ikisi bir-birini zaten tamamlayan anlayışlardır. Gəlin, indi mən sizə fraktal qrafikaya aid bir nümunəni YouTube üzərindən göstərim. Baxın, fraktal qrafika təxminən indi burada şəkilləri qeyd olunub. Mən YouTube-dan da çalışacağım, sizlərə göstərirəm. Bax, fraktal qrafika bu formadır. Yəni, gördüyünüz kimi mürəkkəb, xaotik bir... Amma əlbəttə, bunların hamısı yəni, riyazi hesablamalar əsasında yaradılan fiqurlardır. Mən bunu sizə YouTube üzərindən göstərim. Hello, welcome to... Yox, bizə object. Bizə bu lazım deyildi. Nəsə, YouTube-a daxil olaq, oradan yazaq fraktal qrafika.
Bak bu da fraktal grafika. Let me show you how we do stuff around here. Ay Allah, actually, reklamlar my department uses manday.com, so I'm good. Fractals. We can map the resulting number of... Sabırlı olmalıyım. Bak bu da fraktal grafika. Fikir verin. Bak figürler bu formada devam edir. Figürler de hamısı bir-birinə oxşarlıq təşkil edir. Bir şəkildən digər təsvir alınmış olur. Görürsünüz 10 saatdir təxminən. Təbii ki bizim 10 saatımız yoxdur bunu izləməyə. İzləməyə də dəyməz. Bu çapda niyə istifadə olunsun ki, elektron sənətləri? Mürəkkəb təsvirləri bəlkə yaratmaq üçün, videolara fon vermək üçün istifadə oluna bilir. Son iki sualımız qaldı. Arxada getməsin öz-özünü. Bağlayaq bunu. 24-cü suala baxaq. Görək siz bunun cavabını kiminə qeyd edəcəksiniz. Ondan sonra mən deyəcəm sualın cavabını. Ona qədər sizdən gələn şərhləri oxuyuram. Bir də qeyd etmək istəyirəm. Böyük bir problem olmazsa, Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən 14 yanvar sınağının izahı elə həmin gün paylaşılacaq mənim kanalımda, böyük bir problem olmazsa. Bu grafika kompüter grafikası mövzusunda keçirilir. Deyir ki, 37 yazanlar, 37 yazanlar bir əl saxlayın, səbirli olun, tələsməyin cavabı yazmağa. Bir dənə hələ ki düzgün cavabı yazan Zeynəb Kazımov adlı tələbəmizdir. Çünki Vasif Abuşov adlı tələbəmiz də düz yazdı. Qalanlar səhv yazır. Çünki öyrəşmişsiniz elə üstə gəl 4-ü 35-in üstünə gəlib. Hə 39-da amma 39 yox. Yox, mən burada plus minus qoymamışam ki. Sadəcə 4 qoy yazmışam. Yəni mən kontrol G-ni vursam, qota pəncərəsini açsam. Təbii ki burada mənim əgər 4-cü səhifəm varsa vardı, onsuz da 4 yazsam 4-ü aparacaq. Niyə 37-i yaparsın ki? Yəni, bir bazı diqqətli olmağınızı tövsiyə edərdim imtihanda. Məsələ çox bilmək yox, məsələ çox diqqətli olmaqdadır. Mənim həmişə dediyim bir söz var. İmtihana gedəndə çox bilənlərdə, əlbəttə çox bilən çox yazır, amma çox diqqətli olanlar daha yaxşı nəticə göstərirlər. Yenə deyirəm, kontrol G düyməsinə vursam, 4 rəqəmini yazsam, qoto əmrinə vurduqda 4-cü səhifəyə getmiş olacaq. Siz yəqin ki, plus 4-ü nəzərdə tutmuşsunuz, amma düşünün ki, imtihanda sizə çaşdırıcı suallar da verə bilər. Pərviz Cəbrayılı adlı tələbəmiz yazıb, müəllim video nə vaxt kanala yükləniləcək. Bu canlı yayım olduğu üçün canlı yayım bitən kimi avtomatik YouTube özü yükləyəcək. 4 deyən cavab. Plus minus yazılmıyor baxın. Yəni niyə tez cavab verirsiniz? Biraz imtihanda da diqqətli olun. Tələsməyin sualın, düzgün cavabını götürməyə. Açıq sualdır özü də. 4 oldu. Yalnız rəqəmi yazırıqsa, o zaman rəqəmin özünə gedir. Yox, plus 4 yazsaydıq, bəli, 37 yazanlarla razıyam, 37-yə keçmiş olacaq. Gəldi 25-ci suala. Uyğunluğu müəyyən edin. Hə, əla sualdır. Say sistemlərini bir xatırlamağımız üçün, elə sonuncu sualımızdır, yaxşı bir sualdır. Deməli, AB ədəd 16-lıqdadır. Biz bunu çevirməliyik. Bütün variantlarda zaten ikili say sistemi verilibdir. Ya bu bizə bir problem yaratmır. Gəlin, onu da belə eləyək də. Biz bunları ikiliyə çevirincə, elə mən sürətli variantdakıları ikiliyə çevirəcəm və düzgün cavabını çıxartmış olacam. 16-lıqdan, daha doğrusu, ikilikdən 16-lığa çevirməyin qaydası necə idi? 4-4 ayırırdıq. 1-2-4-8 yazırdıq. 1-2-4-8, 1-2-4-8 və birlərin üzərindəkini toplayırdıq. 8-2-1 cəmi verir bizə 11, 16-lıqda 11-i B kimi qeyd edirəm. Sıfırların üzərindən xətt çəksək, 8-dən 2-nin cəmi 10, o da A-dır. Deməli, bu A variantında, A bəndində yazılan AB ədədi 16-lıqdadır və bu da elə birincidədir. Onda elə 1-ə uyğundur A. Bunu qeyd edirəm, yoldur. Növbəti B variantını yoxlayaq. 4-4 bölürük bunda. 1-2-4-8. Sıfırların üzərindən xətt çəkirik. Birlərin üzərindəki 4-lə 1 bizə verir 5-i. Bura yazıram 5. Bir də buranı nömrədəsək 1, 2, 4. Burada da sıfırların üstünü xəttləyirik, 4 qalır. Deməli, B 45-dir 16-lıq say sistemində. Bunu 3-ə uyğunlaşdıranlar olur. Diqqətli olun, bu 45 10-lıq say sistemində da. Bizim çevirdiyimiz isə 16-lıq say sistemidir. Ona görə bu da uyğun deyil.
Yəni B variantını biz silmiş olacağıq. Bir saniyə telefonu zaryatkada. (35) əlbəttə onu sizi çaşdırmaq üçün verilib orada. Bayaqçı sualda. Hə, devam edeyim mən burada. Deməli, C variantını yoxlayaq. 4-4 böləcəm C variantını. 1-2-4-8 1-2-4-8 Sıfırların üzərindən xətt çəkirik. Yalnız birin üstündə 2 qalır. Gördüyünüz kimi 2 yazdım. Bu tərəfdə də sıfırların üzərindən xətt çəkirik. 8 qalır. 8-2-16-lıq sayı sistemində oldu. Deməli, burada C variantı da uyğun oldu 2-yə. Və 45 onluqdadır. Biz 45-i gəlin ilə özümüz 2-yə bölə-bölə keçirdik. 45 bölünsün 2. Bu eləyəcək 22, qalıqda qalır 1, 22-ni 2-yə böləndə 11, qalıqda qalır 0, 11-i 2-yə böləndə 5, qalıqda 1, 5-i 2-yə böləndə 2, qalıqda 1, 2-ni 2-yə böləndə 1, qalıqda 0. Sondan geriyə doğru yıxsaq, yazsaq, bura 1-dir, qisməti yazırıq əvvəlcə, sonra qalıqları 0, daha sonra gəlir 1, 1, 1, 1, sonra 0 yazırıq və əvvələ də 1 atırıq. Deməli, bu ikili say sistemində olacaq. Belə bir yazıda D və Y variantlarından mən Y variantında görürəm. Demək, bunu qeyd edirik D-yə. O zaman 1-ə A getdi, D deyiləmə, Y-yə qeyd edirik. 1-ə getdi demək ki, A 2-yə getdi, S 3-ə də getdi Y variantı. 1-A, 2-S, 3-Y. Bax, sualın düzgün izahı formada, daha doğrusu düzgün izahları bu formada olmuş olacaq. Bu bizim uzun müddətdən sonra etdiyimiz ilk canlı yayımı idi. Ümid edirəm, bir çox şeyi təkrarlayıb, bəzi şeyləri də öyrənmiş oldunuz. İmtihan gününə qədər də canlı yayımlarımızın sayı çoxalacaq. Məsləhət tipli videoları da çəkmək istəyirəm əslində. Nələri diqqət yetirilməlidir? Çünki gördüyünüz kimi, bəzən sualın düzgün həll qaydasını bilsək də, ya tələsərək sualı itiririk, bəzən diqqətsizlik eləyirik. Yəni, diqqətsizlik eləməsəniz, əmin olun ki, orada 5-10 bal yığacağınız yəni, daha yüksək olacaq. Adətən səhv eləyəndə diqqətsizlikdən eləyirlər. Təbii ki, çətin suallar da olur bəzən. O, bilməməyimiz də ola bilər. Amma diqqətsizlikdən eləyirlər səhvləri düzəlsək, bizə lazım olan balı məncə yığmış olacaq. Son olaraq sizdən gələn şərhləri oxuyum. Daha çox məntiqdən mi, yoxsa informatikadan mı canlı yayımların olmasını istəyirsiniz? Mən buradan oxuyacağım. Birinci xanım Xudiyev adlı tələbəmiz yazıb. Birinci şans imtihanında iştirak etməyi, ikinci şansda iştirak etməyi nəsə problem olarmı? Çox maraqlı və yaxşı bir sualdır. Heç bir problemi olmayacaq. Nə kimi belə deyək, dırnaq içində deyək, problemlər yarada bilərsə. Keçən ilin birinci imtihanı, ikinci imtihana görə çox-çox rahat oldu. Yəni, əməlli başlı birinci imtihan kifayət qədər rahat oldu ikinci imtihandan. Birinci imtihanda tələbələr öz ballarını yığdılar, 80 bal, tutaq ki, 85 bal, da yüksək bal yığdılar deməyim budur. İkinci imtihanda isə, yəni birinciyə hazırlaşmayıb, ikinciyə gedənlər isə biraz çətinliyə düşdülər. Yəni, ona görə birinci imtihana girənlər belə deyək, bir növ qazandılar. Elə bərpa edədilər, son 3 ay, 4 ayda hazırlaşmadılar. Elə balları ilə daxil ola bilirlər. Amma ikinci imtihanda hazırlaşanlar da bəli, biraz məntiq çətin düşmüşdü, birincidən çətin düşmüşdü, informatikada həmçinin birincidən çətin düşmüşdü. Yəni, ona görə bilmək olmur, birinci mi, ikinci mi çətin olur. Hər halda iki imtihanda əgər qaranti etmək istəyirsinizsə, o zaman hər ikisinə girməyiniz daha məsləhətlidir. Arada məntiq də eləyə bilərik, sadəcə məntiqdən daha çox, mənim hər il canlıyam da bunlar deyirəm, məntiqdən məncə tələbələr özləri düşünsə. Təbii ki, qəbul sualları, illərlə təşkilənən qəbul sualları var, onları tələbələrimiz zaten görürlər öz tələbələrimiz. Sınav izahı mümkün qədər tez çəkməyə çalışacağım, mümkün olduğu qədər. Daha çox informatikanı istəyirsə, əlbəttə daha çox yəni informatikadan olacaq, mənə daha çox deyək, istədiyim də zaten informatikadır, amma hər halda məntiqdən də canlı yayımlarımızın olacağını deyim və ya videolar formasında olacaq.
Ballar məsələsinə gəldikdə isə, yəni bilirsiniz siz artıq ingilis dilindən essi də yazmalısınız və o sizə bal verəcək. Mümkündür ki, balların düşmə ihtimalı olsun. Çünki esseni tələbələr bir balaca məncə ümumi göstərici bunu bildirir ki, hər halda dimin keçirəcəyi sınaqdan da sonra məlum olacaq esse nəticələri necədir. Amma yəqin ki, çox da inanmıram sözün açığı esseni tələbələr yüksək balla yazsınlar. İlk imtihana girmədən ikinci imtihana girmək olar, amma mən sizə birinci imtihana girməyi məsləhət görərdim. Bir ay yarım hələ ki vaxtınız var və bu kifayət qədər yaxşı vaxtdır. Yəni əmin olun ki, hazırda gecdir sözünü demək istəmirəm. Gecdir sözünü, yəni ən 20 gün, 10 gün qalmış demək olar bəlkə də. Amma hazırda vaxtımız kifayət qədər var. Yəni belə deyək, əlbəttə ki, müəyyən bazanız varsa kifayət qədər vaxtdır bu. Əgər esse yazmasanız sadəcə 5 bal itirmiş olacaqsınız. Yəni xüsusi 0 olsa belə esseniz siz kəsilmiş sayılmırsınız. Digər 20 baldan minimal olaraq 5 bal toplasaz, yəni fənnin minimal tələbini ödəmiş olursunuz. Yəni esse yazmayanlar kəsiləcək deyilən bir şey yoxdur. Təzəlikcə bunu açıqladım. Hər 2 baldan istədiyiniz balı seçə bilərsiniz əlbəttə ki. Kim tanıdı girib hansı balı istəyirsinizsə onları da seçə bilərsiniz. 38 gün qalıb, bəli 38 gün məncə, yəni ortalama təxminən deyim də, yəni 65-70, bəlkə də daha bir az yüksək yığmaq üçün yetərli vaxtdır. Təbii ki, söhbət 90-lardan, 80-lərdən getmir, çünki o qədər də asan məsələ deyil. İcmal PDF-ini əlbəttə nəzər yetirə bilərsiniz, yəni onun sizə bir xeyri olar, ziyan olmaz. İmtihan, yenə deyirəm, fevral ayının son və ya ondan əvvəlki həftəsində planlaşdırılıb. Xüsusi bir hal olmasa, bu vaxtlarda olmağı gözlənilir. Əgər xüsusi bir hal olarsa, yəqin ki, mart ayına da yəni, sala bilərlər. Amma adətən deyək, neçə illərdir fevral ayının son həftələrində olur. Məntiqdən 0 yazsam, informatikadan, daha doğrusu ingilisindən 0 yazsam, məntiqdən informatika 60 bal olsa, bu siz belə deyək imtahandan müsabiqədə iştirak edə bilməzsiniz. Çünki hər fənnin minimal tələbləri mütləq ödəməlisiniz. Yəni ən az ingilisli 5 dənə olmalıdır. Müəyyən baza varsa 80 plus yığmaq, 80 plus yığmaq üçün mütləq ki ingilis dilini siz belə deyək də ən aşağısı 17-18 çıxartmalısınız, heç olmasa ən aşağısı. Yəni, özünüz də sadə riyazi hesablamalar apara bilərsiniz. İnfodan minimum 5 dənə olmalıdır. İmtihana kimi oxusaq yaxşıdır. Çox bax, maraqlı sualdır bu. Bunun bir neçə suala cavab verib artıq yekunlaşdıracağım. İmtihanda, imtihana qədər yəqin ki, oxusaq yaxşıdır, yoxsa çoxlu sınaq işləmək. Sözün açığı, suallar çox tez-tez təkrarlandığı üçün Dövlət İmtihan Mərkəzi tərəfindən normaldır yəni. Çünki məntiq və informatika sonuçda siz proqramlaşdırma üzrə hazırlaşmırsınız və hamınızın ixtisası kompüter deyil, kompüter mühəndisliyi deyil. Ona görə dimin salacağı suallar adətən təkrar olur və sadə suallar olur. Mənə görə test işləmək son 20 gündə daha yaxşıdır. Nəinki oturub bir mövzunu saatlarla oxumaq. Və əlbəttə ki, biraz da reklam aparım. Ən sonuncu qruplar Magistro Tədris Mərkəzində yaradılıb. O qruplarda əsasən sınaqlar, qəbul suallarının izahı olmuş olacaq. Yəni, hələ də gec deyil, düşünə bilərsiniz. Tamam, bugünlük məncə bu qədər kifayətdir. Növbəti canlı yayımlarımız yenə olacaq. Və canlı yayımları izləmək üçün mütləq Telegram qrupuna abunə ola bilərsiniz. Həmin günün səhəri mən yazıram ki, bugün axşam canlı yayım və canlı yayımda müəyyən bir şeylər izah etmiş olurum. Növbəti canlı yayımlarda görüşərik. Sağ olun, hər birinizə uğurlar. Siz magistr ola bilərsiniz. Əlbəttə, bu sizdən asılıdır, başqa heç kimdən. Sizdən əvvəl də bacaranlar olub bunu, siz də niyə bacarmayasınız? Qısa müddət ərzində bacaranlar olub, siz niyə bacarmayasınız? Sizdən daha qısa müddət ərzində, hətta 38 gündən daha az müddət ərzində hazırlaşıb bal toplayanlar olub, siz niyə olmayasınız? Odur ki,
mütləq davam eləməlisiniz yüksək əhval ruhiyyə ilə və nəticəni özünüz axırda görmüş olacaqsınız. Sağ olun, növbəti görüşlərə dək.